uşaqlar koronavirusu çox yüngül keçirirlər. Çox zaman isə simptomsuz olur. Biz bu ağırlaşmaları uşaqlarda görmədiyimizə görə bizə elə gəlir ki, onlar COVID-19-a yoluxmur. Amma yüngül keçirdikləri üçün bu cür rəqəmin olması normaldır. Bu sözləri Səhiyyə Nazirliyinin nəzdində fəaliyyət göstərən COVID-19-la mübarizə işçi qrupunun üzvü Günay Quluzadə deyib. O əlavə edib ki, uşaqlar arasında koronavirusu ağır keçirən və ölüm hallarına rast gəlinməyib.